Bir həftədən çoxdur ki, Venezuela'da etirazçılarla polis arasında qarşı durma yaşanır. Aksiyalara səbəb martın sonunda Venezuela Ali Məhkəməsinin Prezident Nicolas Maduro'ya parlamentlə məsləhətləşmədən qərar qəbul etmək səlahiyyəti verməsidir. Qərar sonradan ləğv edilsə də müxalifətçilər Ali Məhkəmə üzvlərinin istifasını tələb edirlər. Prezident Maduro orduya küçəyə çıxmaq əmri verib, ordu isə ona tabi olduğunu təsdiqləyib. Aksiyalar zamanı ən az 5 nəfər dünyasını dəyişib ki, onlardan biri də 14 yaşlı uşaqdır. Yaralananların sayı isə 100-dən çoxdur.